iştirakçılara bir daha hər vaxtınız xeyir olsun. Gözəl məclisiniz mübarək olsun. Gözəl məclisinizin dəyərli iştirakçılarından biri olan hörmətli Yerşən qardaşımızın istəyi əsasında Azərbaycanın hüquqlarından kənarda yaşayan, Azərbaycanımızı hər öz sahəsində təmsil edən Azərbaycanlıların şərəfinə inşallah gözəl alqışlarımız, gözəl dualarımız və qısa və mənalı poeziya parçası səsləndirəcəyik. Azad Azərbaycanımızda hər gün Azərbaycanlıya azad həyat arzulayıram. Arzum odur ki, bütün bağlı qapılar açılsın. Məhbusluq həyatı yaşayan hər bir Azərbaycanlıya məhbusluqdan azad olmaq arzulayıram. Hər millətin öz dili var. Ana dili Azərbaycan. Hər insanın öz yurdu var, doğma yurdu var. Göy dənizim, eniş, yoxuş, yolum, izim, səhv küləyi, gəcər qızım, coşqun sirəm Azərbaycan. Ayrıca, unutmanam o dağları, o laçını, kərbəcəri, o andamı, o şuşanı, anadırdırım olmayan ayıq, ilim Azərbaycan. Dağın düzür qəşəng incə, bəhbəl, dostlarım var, qədimlərdən var ürəyincə, düşmən Azərbaycan, yaşa, yaşa, yaşa sən Azərbaycan.
qardaşlarımıza Allah azad həyat nəsib eləsin. Ey dostlar, buraxacaqlar. Qoy qardaş atmasın özün ananı. Deyil mi qardaşaqdır cürbən zəncirin, bir təhər başını yazın ananı. Tanıyı şişkaz fikri sağ oldu. Sevinci bir zərbə dardı da oldu. Gah əskər, gah dostlar, gah başqa oldu. Qoymadın buraya gözü ananı. Talanan ömürdü gündür, eyləyim. Bəxtimi çalanı söndü, eyləyim. Sevinci fəqana döndü, eyləyim. Söhbəti nəğmədən həzin ananı. Siz qayət, ehtilən talan ömürdü. Kör olsun daşlara çalan ömürdü. Talanan talandı, qalan ömürdü. Ömürünün üstünə yazın ananı. Analı dünyamızın qabasını alın. Ana arzusu, ata nəvazışı, bir zaman üstünüzdə nəisi olmasın. Bir daha nəsilsiniz, mübarək olsun. Eşan çox sağ olun. Yüksək qardaşlar, hamı... Thank you.
çok çok sağ olun. Gülüşen bana hoşbakt olsun. Değil kız var bana olsun. İki sekilerin varlığı, yanışarım yazayım. Beros, Beros, gözlüğüm ona Beros, çok da Allah'ın kaybolsun. Hem de kaybolsun. Vaktim düşündüm şey, hoş hazırlıyorum. Hadi şimdi.